Salam. Hər vaxtınız xeyir, əziz və hörmətli izləyicilər. Hər birinizi xoş gördük. Dəyərli dostlar, əziz qardaşlar. Cənub səfərimiz davam edir. Hər kəsə, hər bir istirahətdə olan ailə üzvlərimizə xoş istirahətlər arzulayıram. Necə ki, biz bir həftədir ki, burada Cənub bölgəmizdə gözəl istirahət edirik. Sizlərin hər birinizə də gözəl istirahətlər etməyi arz edirəm. Dəyərli dostlar, bu günlərim biz gedirik kanalımızın xeyriyyəçi oğlu. Kanalımız yaranan bir gündən xeyriyyəçilərimizə maddi yardımlar edən Samet qardaşımızın yaşadığı ünvana. Qardaşımız biz burada olanda da, yəni təxminən bir neçə gün bundan əvvəl gəldi Hacı qardaşın həyətindən bizi götürdü. Dostu Şamran qardaşla birgə Ruslanla məni restoranların birində gözəl bizə bir qonaqlıq verdi. Hacı qardaşımız qonağı olduğu üçün gedə bilmədi. Və Samet qardaşımız bizdən 3 gündür xahiş edir ki, Hacı qardaşın ailəsini və öz ailəni götür gəl bizim evimizdə qonaq ol. Hacı qardaşın da hal-hazırda qonağı var, maşallah olsun. Hacı qardaşın hər gün qonaqları olur. Çünki ocaq, seyid evi həmişə qonaqlı olur. Biz gedirik, yəni Hacı qardaş gedə bilmədiyi üçün biz gedirik. Buradan bütün kanalımızın nə qədər xeyriyyəçi insanlar var, hamısına can sağlığı arz edirəm. Allah hamısına ömür versin, ruzi bərəkət versin. Dünən çəkilişimiz olmadı, dünən də günün sonuna qədər Ruslanın dostu kimi xeyriyyəçilərimizə böyük məbləğdə yardımlar edən Masallı sakini qardaşın qonağıydıq. Yəni bir yerdə Hacı qardaşın ailəsi, bizim ailə və qardaşın ailəsi. Demək olar ki, günün sonuna qədər ailəlikcə istirahat etdik və video çəkilişimiz olmadı. Çünki getdiyimiz məkanda demək olar ki, internet çox aşağı idi. YouTube-a video çəkib qoya bilmədik. Gecə gəldik. Gəldikdən sonra da Lənkəran şəhərinin, bütün demək olar ki, şəhərin nə qədər gözəl yerləri var. Parkından tutmuş, aeroporta qədər. Hər yeri gecə bizə Hacı gəzdirdi. Çəkili çəkə bilmədim. Və bugün rəylərdə oxudum Asif qardaşın rəyindəki Fəhrad qardaşın doğum günü olub dünənlərim. Fəhrad qardaşı doğum günü münasibətlə təbrik edirəm ona Allahdan. Uzun ömür, can sağlığı arz edirəm. Dünən bura gələndə Fəhrad qardaşın da evində oldu. Anasına Allah şəfa versin, Elbiyə anamıza. Gedib anamıza baş çəkdik. İnşallah, dəyərli dostlar, sabah Allah qismət eyləsə, həqiqətən bura gələndə bizim yəni nəzərimizdə bu qədər vaxt qalacağımız yox idi. Biz təxmini 3-4 gün nəzərimizdə tutmuşduq ki, maksimum 3-4 gün qalıb və geri qayıdaq. Amma sizlərə də bəllidir, belə deyək də, talışların qonaqpərvərliyi, talışların qonağı oldunsa, heç bir zaman sənin nəzərində tutduğun vaxtda geri qayıtmaq imkan vermirlər. Həqiqətən çox fəxrlə deyə bilərəm ki, mən yaxşı ki, bu millətin bir nümayəndəsiyəm. Bu millətimizin bu qədər qonağa olan məhəbbəti, qonağa olan diqqəti adamı heyran eləyir. Mən belə deyərdim, Allah bizim millətin, bax bu xeyriyyə insanlarını, bu qonaqpərvər insanlarını bəd nəzərdən qorusun inşallah. Amma buna baxmayaraq sabah artıq qərar qəbul eləmişik. Sabahlarım yenə Masallıda olacaq. Qeyd etdiyim kimi Ruslanın dostu öz həyətində imamın ehsanını verəcək. Yəni imamın yeddisi ehsan verəcək. Sabah Allahın izni ilə orada iştirak edib, ondan sonra rayona yola düşəcək. Demək istəyirəm ki, sabahlarım
Uşaq adını Yox. Biz inşallah sabahlarım Allah'ın izniyle olacaq rayonda. Demek istediğim odur ki rayonda olacaq. 3 kilometre sonra qonşağa daxil. Görülən işlerimizi, yani Namık kardeşin evinde gedən işleri çekip göstereceğiz. Hele ki bu akşam girdi, evin içerisi kurtardıktan sonra çölü sulanacaq. Ve biz de gedən kimi evimizin polunu, patologunu alıp evimizin yerdə qalan işlerini görəcəyik. Mən bir daha kanalımızın gözəl xeyriyyəçi insanlarına buradan müraciət edirəm. Bizim burada olmamıza baxmayaraq işimiz gedir. Çünkü işimiz suvaq işidir. Yani orada bizim olub olmamamızın heç bir fərqi yoxdur. Ona görə ki, əvvəlcədən sementin qumunu almışıq. Ehtiyat olarak sudan belə ehtiyat saxlamışıq. Yani var. İşimiz qaydasında gedir. İnşallah gedəndə özünüz görəcəksiniz. Var olsunlar qardaşlarımız. Yenə öz dəstəklərini, öz yardımlarını yolluyorlar. Bir daha xahiş edirəm, yardımlarınızı əsirgəməyin. İşimizi sona qədər başa çatdıraq. Allah hamınızdan razı olsun. Bura Lənkəranın deməli ən böyük kəndlərindən biridir. Yani bu yol Ləvəngi dairəsinə gedir. Həqiqətən, dəyərli izləyicilər, mən Lənkəranı çox görməmişdim, çox yerlərində olmamışdım. Amma axşam Lənkəranın demək olar ki, ən gözəl yerlərini Hacı Nurdan qardaşımız saatdan artıq bizə göstərdi. Stadiondan tutmuş, belə deyək, otellərə qədər, aeroporta qədər, istirahət mərkəzlərinə qədər, dəniz qırağı olan çay evlərinə qədər. Lənkəran, dəyərli izləyicilər, həqiqətən tamam başqa bir yerdir öz gözəlliyinə görə. İndi biz hələ ki Lənkəranı tam demək olar ki gəzdik, gördük. Masallını bilirik ki Astaranı yəni bir o qədər gəzməmişik. Yəni ən gözəl yerlərini görməmişik, amma həqiqətən deyirəm. Gəlib burada istirahat etməyə həqiqətən dəyər. Həqiqətən dəyər. Və çəkişlərimizdə gördünüz, şahid olduz. Hüseyin balanın səhhəti bizi çox şad elədi, çox sevindi. Həqiqətən bəlkəm də bu layihədə ən birinci, ən gözəl nailiyyətlərimizdən biri Hüseyin balanın səhhətinin əla olmasıdır. Oradan keçdik Ramazan qardaşın evinin tikintisi, yəni evinin tikilib başa çatması Hacı qardaş tərəfindən, yəni bir xeyriyyəçi Hacı tərəfindən evin yerdə qalan işləri tam həyata keçirilib. Var olsunlar, yəni millətimizə bu yaraşır, xalqımıza bu yaraşır, xalqımızın oğullarına, qızlarına bu gözəl işlər yaraşır. Qurbanlarımız var, bir neçə qurbanlarımız ki var, Allah izniylə rayona gedən kimi bu işləri həyata keçirəcəyik. Yəni burada bunu etməliyik, ona görə ki burada həqiqətən yəni heyvan, qurbanlı heyvan bərdəylə fərqli olaraq yuxarı qiymətlərdir. Yəni həm də belə deyək Hacı Nurdan qardaşımıza çox əziyyət vermək istəmirəm, çünki Hacının da çox qonaqları olur, gələn gələnə çox olur deyə istəmirik ki Hacı Nurdan qardaşımız qonaqlarından diqqətdən kənarda qalsın. O nöqtəyi nəzərdən inşallah öz həyatımızdə qurbanlarınızı kəsib pay edək. Çıxmışam, deyə gəlləmir, salam verirsin. Hə,
Dönmüsən burada Erik yoluna yoxsa yox? Haa, paçlı çeyindi bu kameranın mağazını çatıram. Navigatorla gəlirsən də yox? Haa, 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 navigatorla gəlirəm. Haa, atmışam sənə konum, elə düz oraya gələrsən. Nə lazım olsa zəmbur çıxım gəlirsən. Oldu əzim, oldu qalasın. Oldu. Hava sərindir, bəlkə fişələri indirək, bilən kəranı bu cənif bölgənin bu havalarını qəbul eləyək. Əziz tamaşaçılar. Yəni maşında əyləşənlərə aiddir. Ayrı vaxt deyirsiniz ki, kaşdı gedib Lənkəranın, Astaranın havasını qubardım. İndi udun da. Deyirəm dəyərli izləyicilər, yəni əsil istirahət ediləcək bir məkandır. Hər bir şərait var, yəni istər kartla alış-veriş, hər cür də yəni otelləri müasir, qiymətlər də vallahi ki normal. Şəxsən yəni biz bir neçə gündür burdan alış-veriş etdiyimiz market var və açıq deyəcəm, çəkinmədən deyəcəm. Yəni, Bərdədəki marketlərdən qiymətlərin təxminən 10-15% aşağı qiymətə olan marketlər var. Yəni, burada düz ət məhsulları burada bahadır, yəni mal heyvan. Amma ərzah məhsulları burada daha sərfəlidir. Şəhidlərimizə rəhmət etsin. Burada sağ ol. Bağdad şəhidlər xiyabanıdır. Burada da o günlərim oldu. Rafət qardaşımızın belə deyək. Zahid. İştirakı ilə. Aeroport Sağımız
havalimanıdır. Akşam da ile burada oldu. Tabi buradan geldiğimizde havalimanı da gösterdi. Kurumba kendi de ben nerede?
Sen bebeğin misin? Ya bebeğim. Senin adın ne değil? Ay Allah, bu ne gece böyle değil? Geç bizim görün YouTube kanalımızda böyle böyle var. Yok bir tane buydu. Bir tane buydu. O garibeliydi abi. Ne plaş, ne plaş. Sus, spokojsa. Hoş geldin. Kardeş, kardeş evine. Sağ olun. Bak bu balaların güzel günlerine gelin. Sağ olun kardeş. Hemşe siz gelasınız. Buyurun. Çok çok iyi. Sağ olun. Ha, iş kurtarmır ha. Müslümanın işi kurtarmır. Ne yine sen de kurtarmır. Hemşehrisiz gelsin kardeşim. Hoş geldin. Selamünaleyküm, hoş geldiniz. Allah sizi versin. Çok sağ olun, çok hoş geldiniz. Buyurun. Allah evinizi havan dilesin, Allah sizlerinizi hem şeref, ruzili, bereket dilesin. O bizim sorumuz. Hoş geldin. Hoş geldin. Geçin sen. Ha buyur, geçin otur. Sesin olmaz. Sesin olmaz. Anam necesiniz? Sağ olun. Diğer YouTube'da görürdün. Bazısı ne tersiniz? Margaret TV. Ey yol, fiş da iyi oldu. Ha, Margaret TV. Hele şimdi hele. Hoş geldin. Bu belende. Mikail de üçüncü var. Allah korusun. Mehmet'i bilirim, tanırım. Tez arada birden görsen ki bize kul gönderir oradan Mehmet. Bilmirəm də atasına deyir göndərir yoxsa elə özü göndərir. Birdən görsən ki Məhəmmədin adına pul gəlir. Biz də sevinmirik, bilmirik. Təkliyək, bilmirik saxlayaq. Özü deyir. Maşınımı da tanıyırdı. İndi balkondan baxır. Görən kimi tanıdı. Deyir ki gəldilər. Gəldilər. Olardı. Mən bir dənə gəlgə sözü. Məhəmməd bir dənə yaxın gəl sənə canım qurban. Bax bizim bu layihəmizdə kimləri tanıyırsan? Sizin yerinizdə. Hə? Sizin yerinizdə. Bizim evimizi. Yox, elə bir xəyyəm üçün tanıysan? Elə, onda... Sizi tanımaq. Hə, tanımaq. Elə, buz sayanı... Getmək istəyən bizdən bərdiyə. Bu da oralarda buz kimi də hava. Buz kimi. Bax, xəyyəm baba, xəyyəm baba. Qəşə bir dənə qara palatda qurub. Çöldə, qazanda xaş pişirir, xəngəl pişirir. Gelsen bak buradan gidin de gidersen. Mehmet de geceler babası gider. O biri babası ilde kaldı. Orada serin diyor. Burada bulan evi. Biraz kabala babası gider. Dağ at evdir. Dağın bir döşündedir bulan evleri. At evleri. Gözel yiyordu. Bu da Fatime. En bak Mikail. Mikail. Oğlandı. Ha. Esma ikinci evladı. Hem de bu yakın günlerde Müslüman oldu. Aa, təbrik edirik. Gün o gün olsun, böyük toyuna. İnşallah. Dəvət ala, gələk. Hə. Allah ömür versin. Çox hoş gəlmişsiniz. Bu uşaqsın oğlunuzdur. Üzür istəyirəm, bəli. Qız da, oğlan da. Allah saxlasın. Amin, inşallah. Allah qorusun hamımızı. Amin, ya Rabbi. Hə, Samir qardaşım da bu balqonu. Siz tərəfin, bax, bu evlərin bu balqonu nəyə desən dəyər də. O akşam ki oturup oradan bir ya çay içir ya bir sigaret çekir. Ne içeşti bu lafı sana? Allah kahve. Deniz et de. Ha. Ha deniz. Deniz. Döndü ne orada? Yine bir sola dönürsün deniz. Burada anında kerpiçle dikilir be bak. Bunları ne yakışı doldum usta? Bak bu araları. Yora şey deyəcəkdi, bətkeş deyəcək ora. Bətkeş nədir? O bətkeş o doldurur da sementlə elə bir. Hələ işdən yedə hələ şin tərəf çıxarmır. Çöl qalıb da, çöl. Bətkeşdənmi baxır? Çöl bunların araları bax dolmalıdır. Hə, çöldən dolur da o. Hə, çöldən bax fiqurlar görürsən. Yəni birinə mərtəbə kubiklə hörülür. Ay sağ ol. Ondan sonra
Kərpiş. Amma yoxu kim nə tər istəyirdi indi? Yox, əsasən 90% baxırsan ki, kərpişdir. Bu ətrafda bunlar məsəl üçün kubikdandılar. Məsəl üçün bax görsən, onlar sadə kərpişdə elə-elə kubik alacaq. Kim nə tər istəyirdi? Mən məsələn kərpişə xoşlayıram. Bunu öyrən. Qəşəng etibarlı. Beton bu kəmər beton işləyən gedir. Biz də 40 sant. Qəşəng, Allah çox çox xeyir versin. Çox sağ ol. Xoş gəlmisiniz. Bizim bu bütün izleyicilerimize Cənub bölgəmizin süfrə mədəniyyətini, qonaqpərvərliyini, bol əlli olmağını göstərirəm. Deməli, bizim anam bir izleyicimiz var, Nərgiz müəllimədir. O da elə bura qızıdır, masallı qızıdır. Amma bir söz deyir ki, deyib onu elə bir gedəndə rayona deyərsə. Yəni bu çəkilişlərə, bax bu süfrələri ona görə çəkirəm. İndi bir Nərgiz bacının bir mesajı var, onu elə bir çatdıracaq. Həmişə süfrəniz bol olsun. Həmişə əziz olasınız. Adam o qədər Allah haqqı ürəyə açılır, adamın o qədər şad olur. Valla birdən belə bir çıxmasın, qeybət kimi çıxmasın. Hamımız onu da götürəndə elə hamımızın kökümüz bir, hamımız bir-birimizə bəlkə də bağlıyıq qohumu, amma birdən elə bir yaxın qohumun, elə bir yaxın dostun həyətinə girsən, çəkilişlərdə baharda Samit da, birdən bir iki dəfə də Samit orada hisslənib ki, bir saat oldun qapısında, bir saat çəkiş edin, bir maşın paradox gətdi, heç bir çaya dəvət eləmədilər səni. İndi bilmirəm bu nədən irəli gəlir. Bizim adətənəmiz var da qonağa ən əziz, bax bizdə də vallahi bax and ol Allaha. Ən əziz belə deyək də evimizdə 2 konfet varsa onu saxlayırıq həmişə qonaq ehtiyatı. Yəni biz belə görmüşük deyə. İndi maşallah bax hansı evə, hansı həyətə gedirik bax süfrə bu qaydada gözəllikdə. Allah həmişə süfrənizi bolar etsin. Sağ olun, baş. Çox borcumuzdur. Allah sizi var eləsin. Keçən il, də biz bura gəldik, Samit 2 dəfə zəyək vurdu ki, biz anam da sizi gözləyir də evdə. Nəsə gələ bilmədim, dedim, valla Samit, işimiz elə alındı ki, gələ bilmədim. Pul yolladı, dedi, heç olmasa gedəndə yoldan, nə bilmə, quşdan, quşdan, çöl heyvanlarından al, elə bil ki, bizim qonağımız oldu. Allah süfrəni var eyləsin. Dəyəri dostlar, çəkilişimizi yekunlaşdırırıq. Allah sizlərin hər birinə razı olsun. Allah bizim nə qədər qürbət eldə yaşayan xeyriyyətçi qardaşlarımız ki var, bacılarımız ki var, onların Allah hamısını canı sağ eləsin. Allah qismət eləsin. Bir-birimizin qonağımız olağın. Siz bizə, biz sizə. Bax, həyat budur. Gözəllik budur. Adam bundan yadda qalan budur. Bir sözlə, yadda, tarixdə qalan budur. 10 ildən sonra, 20 ildən sonra, 30 ildən sonra ömür əgər buna imkan versə, bəhbəhlə deyərik ki, 30 il bundan qabaq, misal deyirəm, biz Samit qardaşın qonağı olduq, çox gözəl qonaqpərvər bir diyardır. Ümumiyyətlə, Azərbaycanımızın hər bir tərəfində bu qonaqpərvərlik yüksək səviyyədədir. Cənub bölgəmizdə də daha da yüksək, daha da gözəldir. Allah sizləri var etsin, qismət olarsa ikinci çəkilişimizdə görüşərik. Sağ olun, sağ olun, əziz anam, minnətdaram sizə. Təşəkkür edirəm, minnətdaram. Allah həmişə süfrənizi bol eləsin. Samit qardaşa da demişəm, Bərdiyə, nəinki Bərdiyə, Qarabağımıza, o zonaya, hasan ayağını düşsə, bilin ki, orada sizin eviniz var. Siz bizi necə qarşılamısınız, biz də o cür sizi qarşılayacaq. Gözümüz üstə yeriniz var. Gözümüz üstə. Sağ olun. Minnətdaram. Minnətdaram sizlərə.